أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على سيدنا ونبينا على المرسلين والطيبين الطاهرين أبا الزهراء أبو القاسم محمد اللهم صل على محمد وآل محمد وأجل فرجهم يا مهدي يا صاحب الزمان يا شريك القرآن يا خليفة الرحمن آقا الامان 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 ادریک نیا مولا بله عزیزلر انشالله بوجونکو موضوعمز اللهم وعد ettiği gün اللهم وعد ettiği saatdir ki biz buna قیامت deyərik اللهم تعالی سونو قرآنda 70 tane farklı adla səsləmişdi bəli söhbət elə bir gündən gedir ki həqiqətən dəhşəti əzəməti qorxusu Hər bir insanın çəkindiyi, hər bir insanın o gündən qorxduğu və o günün daha gec gəlməsi və daha yüngül keçə bilməsi üçün əlindən gəldiyi qədər çalışdığı bir gündən söhbət gedir. Həzrəti Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm orta barmaq və işarət barmağını qaldıraraq buyurdu ki, Qiyamət saati insanlara bu iki barmağın bir-birinə yaxın olduğu qədər yaxındır. Yəni o gün insanlara bu qədər yaxındır ki, o iki barmaq bir-birinə o qədər yaxındır. Qiyamət günü də insanlara o qədər yaxındır. Həqiqətən bunun haqqında Peyğəmbərə, Əhl-i Beytə və bir çox alimlərə sual verildi ki, Allahın vəəd etdiyi gün nə zamandır? Allah bu günü nə zaman yetirəcək? Bu qiyamət deyilən şey nə zaman qopacaqdır və qopduqdan sonra hansı hadisələr baş verəcək və o zamana qədər hansı hadisələr baş verəcəkdir. Əvvəlcə biz bunu bilməliyik ki, bu gün həqiqətən çox mühim, çox dəhşətli, çox qorxu verici bir gündür ki, və o qədər də önəmli bir gündür ki, Allahım Teala Quranda çox böyük səhifələr, çox böyük ayət və surələrdə bu gün haqqında, bu günün yetişəcəyi, bu günün əlamətləri və bu gündə olacaq hadisələr haqqında bizlərə xəbər vermişdir. Misal üçün, Allah-u Təkfir surəsinin birinci ayəsindən başlayır və o günün nə qədər əzəmətli olduğunu. Çünki biz bilirik, Allah hər nəyə and içirsə, o Allah üçün önəmli, mühim bir şeydir. Allahım Teala Quranda qiyamət gününə and içir. Buyurur ki, günəş əmmamə kimin sarılıb büküləcəyi zaman, ulduzlar göydən qopub yağış dənələri kimin səpiləcəyi zaman, dağlar yerindən qopardılacağı zaman, boğaz dəvələr başlı-başına buraxılacağı zaman, vəhşi heyvanlar bir yerə toplanacağı zaman, dənizlər od tutub yanacağı zaman, ruhlar bədənlərə qovuşacağı zaman, diri-diri torpağa gömülən körpə qızdan, axı o hansı günaha görə öldürüldü deyə soruşulacağı zaman, əməl dəftərləri açılacağı zaman, göy yerindən qopardılacağı və büküləcəyi zaman, cəhənnəm alovlandırılacağı zaman və cənnət möminlərə yaxınlaşdırılacağı zaman. Allah Təkfir surəsinin ilk 9-10 ayəsində qiyamətin o dəhşətli səhnələrini bir balaca təsəvvür edir və onları and içir ki, həqiqətən bu gün çox dəhşət verici, çox əzab verici bir gündür. Və əsas məsələlərdən birisi budur ki, öncəliyimiz budur ki, bu günün vaxtı nə zamandır, bu nə zaman yetişəcək bizə? Həzrəti Cəbrail, Həzrəti Peyğəmbərdən qiyamət haqqında soruşanda deyir ki, mənə qiyamət saatı haqqında xəbər ver. Peyğəmbər ona cavabən buyurur ki, bu haqda soruşulan, yəni mən Peyğəmbər, soruşandan çox şey bilmirəm. Sən nə qədər bilirsənsə qiyamət haqqında, mən də o qədər bilirəm. Buna bir nəzər salaq. Həqiqətən Allah hər bir şeyi Peyğəmbərə görə yaratdı və Peyğəmbərdən daha üstün bir xilqət yoxdur dünya aləmində. Peyğəmbərin bilə bu günün, bu saatın vaxtından heç bir şəkildə xəbəri yoxdur. Yəni, bu gün nə zaman olacaq, bu qiyamət nə zaman biz insanlara yetişəcək,
Bundan Peygamberin xəbəri yoxdur. Hətta Allahu Mütəal buyurur ki, bəzən mən özümdən bilə o günün vaxtını gizlədirəm. Bəli, əziz dəyicilər, amma bunu nəzərdə saxlamaq lazımdır ki, Peygamber hər nə qədər xəbərim yoxdur desə də, biraz öncə hədisdə buyurduğu ki, buyurduğumuz kimi, iki barmağın bir-birinə yaxın olmağı qədər qiyamət də biz insanlara yaxındır. Gərək ki, bu qiyamətin vəhşətindən və dəhşətindən xəbərdar olaq və onun o qəlbləri yandıran o qorxusundan Allaha tərəf sığınaq. Bəli, Həzrəti Cəbrail Peyğəmbərdən soruşdu ki, mənə qiyamətin vaxtı haqqında, saada haqqında xəbər ver. Peyğəmbər buyurdu ki, bu haqda soruşulan, soruşandan çox şey bilmir. Cəbrail soruşdu, mənə onun əlamətləri haqda xəbər ver. Peyğəmbər dedi, o vaxt ki, cariyə öz ağasını dünyaya gətirəcək və sən ayaq yalın, çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışdıqlarını görəcəksən. Bəli, bu əlamətlərdən birisidir. Qiyamətin kiçik əlamətləri var və ələlxüsus 10 dənə böyük əlaməti var ki, əvvələn bu kiçik əlamətlərdən biz danışacağıq. Dediyimiz kimi, Həzrəti Peyğəmbərin dediyi kimi, böyük, hündür, uca binaların tikilməyi, əxlaqsızlıqların, şərabxorluğun, zinakarlığın, yalancılığın, savaşların, nəişənin və içkinin çoxalacağı, hər kəsin bir-biri haqqında qeybət eləyəcəyi, mal, mülk uğrunda insanların bir-birini qətlə yetirəcəyi və s. və ilaxır bunun kimi bir çox əxlaqsızlıq baş alıb girəcək və insanlar buna düçar olacaq, bunlar qiyamətin balaca əməl əlamətləridir və biz demək olar ki, bunların əksəriyyətini nəzər yetiririk və görürük. Yəni, qiyamətin biz insanlara nə qədər yaxın olduğu və bizim o qiyaməti yetişəcəyimizin an məsələsi olduğu burdan aşikardır. Vəli, qiyamətin böyük əlamətləri ki, Huzeyfə İbni Useyd demişdi, bir gün biz bir-birimizlə söhbət edərkən Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm bizim yanımıza gəldi və nə haqda danışırsınız, dedi. Biz qiyamət saadı barədə danışırıq, dedi ki, ya Rəsulallah. O, onda Peyğəmbər buyurdu, doğrusu 10 əlamət baş vermədiksə qiyamət qopmayacaqdır, dedi və bu əlamətləri bir-bir zikr eləməyə, saymağa başladı. Nədir bu əlamətlər? Ubeydullah İbn-i Useyd, Huzeyfə İbn-i Useyd, astagfurullah, Huzeyfə İbn-i Useyd bu əlamətləri Peyğəmbərdən rəvayət edir ki, bunlardan birincisi tüstünün səmaya yüksəlməsi və insanların üzərinə gəlməsidir. Vəli, mən burada bunları qısa-qısa keçəcəyim ki, vaxtdan qənaət eləyək, amma ümid varam ki, gələcək videolarda bunları tək-tək ələ alıb, bunlar haqqında da geniş videolar çəkərik inşallah. Bəli, birincisi, Şamdan qalxacaq bir tüstünün, qara tüstünün insanların üzərinə gəlməsi ki, əlamətlərdən birincisi budur. İkincisi, Dəccalın peyda olunması, yəni onun artıq insanlar içində görünməsi. Dəccal dedikdə, Həzrəti Peyğəmbər onu bir insan olaraq və yaxud insana oxşar bir varlıq olaraq, tək gözlü bir varlıq olaraq təsəvvür eləyir hədislərdə. Bu cür nədir? O insanlar içində çıxacaq, əvvələn peyğəmbərlik, sonra isə Allahlıq iddia eləyəcəkdir. Hədislərimizdə var ki, bu dəccal 40 gün, 40 ay və yaxud 40 ildən çox ömür sürə bilməyəcək və qiyamətin digər əlamətlərindən olan İsa Məsihin yerə inməyi və onu öldürməyi ilə aradan gecədəkdir ki, üçüncü əlamətimiz də bu oldu ki, Həzrəti İsa, Məryəm oğlu İsanın Allahın izni ilə yeryüzünə yenməsi və dəccalı öldürməsidir. Dördüncüsü, heyvanın zuhur etməsi və yaxud buna deyərlər ki, Dəbbatul ərz, yəni yerdən çıxan, dəbələnən böyük bir heyvanın çıxması və insanları dəhşətə salması Allahın qiyamətinin yaxınlaşmalarından, yaxınlaşma əlamətlərindən biridir. Bəli,
Bir digər əlamətimiz budur ki, günəşin məğribdən doğması, yəni batıdan doğması. Bu artıq dünyanın sonunun get-gedə yaxınlaşdığının və qiyamətin artıq bizim həmən yanı başımızda olduğumuzun bir göstəricəsi olacaqdır. Altıncı əlamət budur ki, Yəcüc və Məcücün yerə axınlaşıb gəlməsi. Bunlar bir topluluq, bir qəbilə və yaxud bir yaratıqdırlar ki, onlar keçdikləri hər yeri quraqlıqla və susuzluqla imtihan edəcəklər, önlərinə gələn hər şeyi yeyib içəcəklər, insan oğluna çox böyük zərərlər yetirəcəklər və Allahın inayəti və rızayəti ilə bir balaca bir qurtla onların ömrü sona yetəcək və qiyamətin əlamətlərindən birisi də baş göstərmiş olacaqdır. Bəli, 7-ci əlamətimiz budur ki, 3 yerdə, doğuda, batıda və Ərəb yarımadasında yerin çökməyi və böyük bir çuxurların əmələ gəlməyi qiyamətin əlamətlərindən birisidir. Bəli, digər əlamətlərdən birisi də budur ki, biz daha öncəki videolarda bəhs eləmişdik, Həzrəti İmam Zaman Əccəlallahul Fərəcin zuhr eləməsidir ki, Allahın Rəsulü buyurur ki, qiyamətin gününə bir saat qopmağına bir saat qalsa bilə, Allahım Taala o günü o qədər uzadar ki, mənim nəslimdən olan qurtarıcı Məhdi gəlib zuhr eləmədiksə, o qiyamət qopmaz. Qiyamətin əlamətlərindən birisi də Məhdi Əccəlallahul Fərəcin zuhr eləməkdir. Bəli, digər iki əlamətlər isə Qur'anın göyə qaldırılması. Buradakı məqsəd, yəni Qur'anın cismi olaraq göyə qaldırılması və yaxud onun əməllərinə insanlar içindəki qayda qanunlara insanların əməl etməməyi bir şəklində bir göyə qaldırma, məcazi bir göyə qaldırmamı bunun haqqında təfsir alimləri fərqli düşüncələri var ki, sonuncusu da Kəbənin, Məscudul Həramın viran edilməsidir. Bəli, əzizləyicilər, buraya qədər qiyamətin əlamətlərindən söhbət elədik ki, Allahümü Teal qiyamətə qədər bu işlərin hamısı görünəcək, bizlər bura nəzər yetirəcəyik və bunların ən sonuncusu, yəni Həzrəti İsrafilin sura üfləməyi və bütün canlıların, mələklər, cinlər, heyvanlar, bitkilər, insanlar və s. və ilaxır bütün Allahın məxluq elədiyi hər bir şeyin canını tapışırmağı ilə qiyamət baş vermiş olacaq, qiyamət sona yetişəcək və Allahümü Teal yenidən İsrafil əleyhissalamı yaradacaq və bunun müqabilində yenidən sura üflənəcək və hər kəs yatdığı məzardan, öldücü yerdən qalxacaq və məhşər alanına doğru hərəkət edəcək. Bəli, sözlərin sonunda bunu sizlərə çatdırmaq lazımdır ki, Hacı Şahin Allah ona razı olsun və Allah onu rəhmət eləsin. Hacı Şahin Həsənli ağamız qiyaməti təsəvvür və təfsir eləyərkən belə bir söz işlətmişdir möizələrinin birində ki, qiyamət günü ən çox eşidiləcək söz ey vay, ey kaş olacaqdır. Yəni, insanlar o məhşər yerinə toplanarkən, oraya doğru yol alarkən, hər kəsin dilində bu söz olacaq ki, ey kaş, filan işi görməyəydim, ey kaş, filan işi etməyəydim, ey kaş, bu işlə məşğul olmayardım. Bir digər qrup isə deyəcək ki, ey kaş, daha çox namaz qılardım, ey kaş, daha çox ibadət eləyərdim. O namazın, o ibadətin bizlərə orada yaratacağı aydınlığı, nuru gördükdə bir çox insan deyəcək ki, kaş Allah üçün daha çox ibadət edəydim, kaş Allah üçün daha çox namaz qılardım, Allah rızası üçün daha çox xeyir işlər görərdim ki, Allah bizim məqamımızı burada uca eləyərdi. Bəli, yenə Hacı Şahin Həsənli ağamız buyururdu ki, keçmiş xütbələrin birində, qiyamət günü ən çox həsrət günüdür. Yəni, bir hər kəs o gün bir şeylərə həsrət aparacaq. Hər kəs bir gün o gün bir şeylərin həsrətini çəkəcək. Bəzi insanlar kaş dünyada daha çox yaşayıb, Allah rızası üçün gözəl işlər görməyin həsrətini çəkəcək. Bəziləri kaş dünyaya yenidən qayıdıb, Allaha iman gətirmiş və ibadət etmiş bəndələrdən olmağı həsrətini çəkəcək. Və s. və ilaxır hər kəs bir şeyin həsrətini çəkəcək ki,
Həqiqətən o gün çox dəhşətli, çox əzab verici, çox qorxuducu bir gün olacaq. Həzrəti Peyğəmbər xanımlarından birisi rivayət edir ki, mən bir gün evə daxil olduqda gördüm ki, Həzrət Rəsul-i Əkrəm saqqalından tutub ucadan hönkür-hönkür ağlayır. Soruşdum ki, ya Rəsulallah, sən nəyə ağlayırsan, xeyr ola, nədir məsələ? Həzrət Rəsul-i Əkrəm cavabən buyurur ki, mən cəhənnəmin əzabından, dəhşətindən qorxuram və Allaha sığınıram. Bəli, əzizləyicilər, Allahın rəhmət peyğəmbəri, mərhəmət peyğəmbəri olan Muhammed Mustafa sallallahu aleyhi və alihi və səlləm bu qiyamət günün əzabından bu qədər dəhşətə gəlir, qorxuya gəlir, bu qədər hönkürüb ağlayırsa, gərəkdir ki, bizlər də bu qiyaməti tez-tez yada salaq, tez-tez ölümü xatırlayaq və ölüm üçün, qiyamət günü üçün azuqə yığaq və özümüzü o günə hazır eləyək ki, həqiqətən çox çətin, çox möhtəşəm, çox dəhşət verici bir gün bizləri gözləyir. Allahdan niyazımız budur ki, hər zaman Allahın bəyəndiyi bəndələrdən olaq və qiyamət günü Allahın kitabı sağ əlindən vermiş və cənnəti ilə müjdələdiyi bəndələrdən olaq. Və səlamu aleykum.